billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Bildiğimiz kimi bu günler Hanım Zehra salamullahi aleyhanın şehadet günleridir. Neçə həftədir ki Hanım Zehra salamullahi aleyhadan danışırıq, Əyyam-ı Fatimiyyədir. O daimi cümə günü gələn əzizlərimiz bilirlər. Bir rivayətə görə ki Hanım atası Resulullah'dan sonra 75 gün həyatda yaşayıb, bir rivayətə görə 95 gün həyatda yaşayıb. Biz indi hal-hazırda həmin o iki rivayətin 75 ilə 95 ki 20 gün edər, bu iki rivayət qeyd olunan tarix göstərici arasın Əyyam-ı Fatimiyyə, yəni Xanım Zəhra salamullahi əleyhanın qəmli, qüssəli, kədərli günləri. Bu gündə biz Xanım Zəhra salamullahi əleyhanın haqqında danışacağıq. Sözümüzə başlamazdan öncə bu şəhadət günü münasibəti ilə bütün Əhl-i Beyt sevərləri və başlıca zəmanə imamı ağamız İmam-ı Zəman əleyhissalama başsağlığı veririk. Çünki adətdir bu rəsmidir ki, birinin anası dünyasını dəyişsə, oğlu olsa qapı ağzında başsağlığını oğul qəbul eləyər, dayanar qapı ağzında, gələn gedənlər ona başsağlığı verər. Odur ki, biz zamana imamı, ağamız İmam-ı Zaman əleyhissalama bu böyük müsibət münasibəti ilə anası Zəhra salamullahi əleyhanın şəhadət münasibəti ilə təsliyə tərz edirik, başsağlığı ərz edirik. Gün o gün olsun ki, ağamız gələ öz anasına zülm edənlərin haqqını inşallah bir gün olacaq ki, özü alacaq Allahın izni ilə. Bugünkü söhbətimizdə biz üç mühüm nöqtəyə qısaca da olsa işarət edəcəyik. Birincisi, Peyğəmbərin dilində Xanım Zəhra salamullahi əleyhanın isməti haqqında, məsumluğu haqqında bir neçə hədislərə toxunacaq. İkinci olaraq, Xanım Zəhra salamullahi əleyhanın evi həqiqətdə Quran evi və vəhyin nazil olduğu evdir. Yəni, Peyğəmbər onu vəhy evi adlandırır, amma görək, Peyğəmbərdən sonra bu vəhy evinə necə yürüş edilir, necə od vurulur, necə xanıma əziyyət edilir. Bu üç mühüm nöqtədən qısaca da olsa danışacaq. Birinci olaraq, Peyğəmbərin dilində Xanım Zəhra salamullahi əleyhanın isməti, Peyğəmbər onun məsumluğunu və çalışacaq ki, bu üç mühüm nöqtəyə öz məzhəbimizdən yox, elə qardaşlarımız, əhl-i sünnə və cəmaənin etibar bəslədiyi o səhih bildikləri səhih Buxaridən, səhih Müslümdən, Hakim-i Nişapuridən, Müstədrək-ü Səhihin bu kitablardan Peyğəmbərin öz dilindən Xanım Zəhra salamullahi əleyhanın isməti haqqında, onun evinə hörmətin lazım olması haqqında və üstəlik bir para hədislər işarət edəcək ki, bu qədər əzəmət, ismət sahib olan xanım atasından 75 gün ya bir rivayətə görə ki 95 gün sonra yaşayıb həyatda, bu cür ismətli bir xanıma, Peyğəmbər vəsf etdiyi bir xanıma ümməti İslam, İslam ümməti nələr etdi? İlk olaraq biz sözümüzün əvvəlində Qur'an-ı Kerimin Əhzab surəsinin 57-ci ayəsini qeyd etdik. Allah Qur'an-ı Kerimdə buyurur, İnnəl-ləzina yu'uzun Allaha və rəsuləhu. O insanlar ki, Allaha və onun rəsuluna, yəni Peyğəmbərinə əziyyət edərlərsə, lənəhumullah fid dünya vəl axirə. Allah bu cür insanlara həm dünyada, həm də ahirətdə lənət edər. Yəni kimlər ki, Allah və onun rəsulunu incidələr, əziyyət verələr, Allah bu cür insanlara həm dünyada, həm ahirətdə lənət edər və üstəlik və əaddə ləhum əzabə muhina və onların dözə bilmədiyi bir əzabı onlar üçün hazırlayıb. Adicə baxın,
Bir siqaret çəkən siqaret közünə barmağını tutub saxlaya bilər. Biraz saxlayarsan, canın acıyar, çəkərsən də. Amma bu oda əgər bu cisim dözə bilmirsə, Qur'an-ı Kerim cəhənnəm oduna yandırıcı od deyir. Sual yarana bilər, məyər odlar yandırıcı deyilmi? Yəni dünya odlarına, ateşlərinə nisbət o odu yandırıcı vəsv eləyirsə, biz bu odun necə hərarətinin, necə bir yangılı olduğunu bir düşünəyik. Aha, biz şuurlu bir varlığıq. Allah bizi yaradılışın içərisində şuur verərək ən üstünü, ən alidə, fövqüdə, zirvədə dayanacaq varlıq olaraq. Ona buyurur narun hamiyə, yandırıcı od. Məyər sual yaranır, bu dünyadakı odlar yandırmır, yandırır. Demək o odla müqayisədə bunu Allah elə də o yandırıcı od sanmır. Baxmayaraq ki, yandırıcıdır. Buyurur və əəddə ləhum əzabə muhina. Onlar üçün dözülməz bir əzab hazırlayıb. Peyğəmbərin dilindən biz baxmış olsaq xanım Zəhranın izahına, bir gün Həzrət tutdu xanım Zəhra salamullahi əleyhanın əlindən, buyurdu, mən ərəfəha, ərəfəha. Kim qızım Zəhranı tanıyıb, tanıyıb. Amma kim tanımayıbsa, mən tanıdım bilsin. Buyurdu, Fatimətü bəzətüm minni. Qızım Zəhra mənim canımın bir parçasıdır. Peyğəmbər niyə əshaba bunu təkidlə, sifarişlə o xəlifələrin yanında təkrar olaraq onlara tapşırır? Çünki elmi nübüvvəti ilə, peyğəmbərlik elmi ilə öz şəhadətindən sonra qızı Zəhranın başına nələr gətirəcəyindən agah idi, xəbərdar idi. Amma höccəti tamamlayırdı ki, bunlar bu işi görəndə biri desin ki, axı peyğəmbər bunun haqqında belə deyib. Niyə peyğəmbər haqqında belə dediklərinə bu cəfaları, bu zülümləri edirsiniz? Buyurdu, Fatimətü bəzətun minni. Qızım Zəhra mənim canımın bir parçasıdır. Ardıca buyurdu, Fəmən əğzəbəha əğzəbəni. Hər kəs onu qəzəbləndirsə, məni qəzəbləndirib. Bu hədisi Əhlüsünnə vəl cəmaətin ən böyük etimad bəslədiyi Səhih Buxari 4-cü cild səhifə 210-da Qarabətur Rəsul babu mənaqibi Qarabətur Rəsul hissəsində qeyd eləyib. Başqa bir hədisində Peyğəmbərimiz hətta buyurdu Fatimətü bəzətün minni, başqa bir yerdə Səhih Buxari, başqa bir cild Səhih Müslim Tirmizi Musnədi Əhməd 4-cü cild 328 və həmçinin Səhih Buxari də az öncə qeyd etdiyimiz 4-cü cild 210-cu səhifə Mənaqibi Qarabətur Rəsulda buyurur Yuzin ma azaha. Hər kəs qızım Zəhraya əziyyət versə, mənə əziyyət verib. Bu hədisdə biz o mənbələri ki saydıq, yetəri qədər hələ ardı vardı. Biz bir neçə mötəbər və heç kəsin dana bilmədiyi və inkar etmədiyi mənbələr qeyd etdik ki, nəticədə bilək ki, xanımın şəhadəti, onun qapısına vurulan od bir əfsanə deyil, bir uydurma, bir təxəyyül, təfəkkür deyil. Tutarlı sənədlər əsasındadır ki, tarix istəsə də bunun üstünə bir pərdə çəkə, onu gizlədə, örtə, qiyamət edən üstü örtürləsi, gizlədiləsi məsələlərdən deyil. Peyğəmbərimiz buyurdu, qızım Zəhra mənimin canımın bir parçasıdır və ardıca buyurdu, yozin ma azaha, kim əgər ona əziyyət versə, mənə əziyyət verib. Yəni, onu incidən məni incidib. Qur'an-ı Kerim Tövbə surəsi 61-ə baxsa, Allah buyurur ki, وَالَّذِينَ يُعُزُونَ رَسُولَ اللّٰهِ لَهُمْ عَزَابٌ أَلِيمٌ. Onlar ki, Allahın rəsulunu incidələr, əziyyət verələr, Allah onlar üçün ağır bir əzab hazır etmiş.
Lehum azabun elim, yani dözülmeyecek kadar çetin olan bir azap hazırlayıb onlara. Tövbe 61'de Allah buyurur ki, Allah'ın Resulunu incidenlere dözülmez bir azap hazırlayıb. Peygamber de bu bir tarafından buyurur hadislerinde ki, Sahih Buhari, Sahih Müslim, Tirmizi, Müsned-i Ahmed bunlar hamısı öz kitablarında qeyd eləyiblər bu hadisi ki, Peygamber buyurub ki, kızım Zehra'ya əziyyət verən mənə əziyyət verib. Nəticədə mənə də əziyyət verən Allaha əziyyət vermiş. Baxaq, xanım Zehra salamullahi əleyhaya olunan əziyyət, hətta bir yerdə insan həqiqətdə bu hədisin izahında biraz düşünməli və bəlkə də çox ömrünü sərf etməli. Peyğəmbərimiz buyurdu, İnna Allaha yəğzəbu li qəzəbiki. Qızı Zəhraya buyurdu, ya Zəhra, ya Fatimə, Allah sənin qəzəbünlə qəzəblənər və yərza li rizakə, li rizaki, sənin razılığınla da razı qalar. Ola bilər ki, bəndə bir məqama çata ki, Allahın qəzəbləndiyi yerdə o da qəzəblənə, Allahın razı qaldığı yerdə o da razı qala. Amma Peyğəmbər belə buyurmur. Buyurur, sənin qəzəbünlə Allah qəzəblənər, sənin razılığınla Allah razı. Bunu da Əl-Mustadrak Ələs-Səhihin, yəni həm Səhih Buxari, həm Səhih Müslim, 3-cü cild 154-də. Və eyni zamanda Müstədrəki Hakimin İnşapuru 3-cü cil 154-cü səhifədə Məcmə-üz Zəvaid bunlar Əhl-i Sünnə qardaşlarımızın mötəbər sandığı kitablardır. Hakimin İnşapuru başqa bir əsərlərində də qeyd etmiş 3-cü cil 156-cı səhifədə ki, Peyğəmbərimiz buyurdu, Ya Fatimətu, İnna Allaha yağzabu li qəzəbiki və yarza li rizaki. Allah sənin qəzəbləndiyin anda qəzəblənər və sənin razı qaldığın yerdə kimlərdən əgər razı qalsın, Allah da onlardan razı qalar. Əgər sən kimlərə qəzəblənsin, Allah da onlara qəzəblənər. Bu qədər ismə sahibi olan bir gün o hadisələr ki, evə od vurma hadisəsi birinci və ikinci xəlifənin iştirakı ilə ki, baş vermişdi o hadisələr. Gəldilər, xanım Zəhra salamullahi əleyhanın yataqda olan vaxtları idi. Yataqda olan vaxtları idi, Əmirül Müminin Əli ibn Əbi Talibi vasitə saldılar. Dedilər, ya Əmirül Müminin, istirik xanım Zəhra salamullahi əleyha bizi bağışlaya. Məlum olan budur, elədiyi işləri düz olmayıb ki, bağışlamaq istəyirlər. Biz əlbət ərəblərini, ərəbi hissəsini oxumaqla çox vaxt aparmaq istəmirik. İbni Əbi Şeybə Əl-Müsənnəf kitabında, başqa Ənsabul İşraf kitabında, hətta başqa bir yerdə İbni Quteybə Əl-İmamə və Siyasə kitablarında etiraf etmiş bir neçə başqa mənbələrdə də ki, birinci xəlifə Əbu Bəkr etiraf etmiş ki, kaş üç şey var idi ki, mən onları etmişəm, etməyidim, üç şey var idi ki, etməmişəm, edeydim və üç şey var idi ki, gərək mən onu Peyğəmbərdən soruşaydım. Həmin o üç şey ki, etmişəm, gərək etməyəydim, o qeyd etdiyimiz İbni Əbi Şeybə Əl-Müsənnəf əsərində və həmçinin İbni Quteybə Əl-İmamə və Siyasə əsərlərində qeyd edib ki, Əbu Bəkir, birinci xəlifə, Əbu Quhafənin oğlu öz o üç şey ki, etmişəm, etməməliydim, etiraflarından biri bu olub ki, gərək mən Peyğəmbərin qızı Zəhranın evinə beyət üçün insanları yollamayıdım və üstəlik onun qapısına odu vurdur. Bu qeyd etdiyimiz söz bizim mənbələrdən demədim. Əhl-i sünnə və cəmaət qardaşlarımızın mötəbər sandığı kitablardan qeyd etdik ki, tam məsələ aydın olsun ki, bu bir əfsanə deyil.
Bu tarixi bir həqiqətlərə söykənib, əsasları vardır. Hətta bir günüsü o ki, Peyğəmbər Qədiruxundakı vəsiyyət etmişdi, Maidə surəsindəki bəlliq ma unzilə ileyk ayəsi ki, Peyğəmbərə gəldi, Maidə ayə 3-dəki ya Peyğəmbər Rəbbin tərəfindən sənə nazil olanları insanlara çatdır, əgər çatdırmasan, fəma bəlləqdə risalətək. Bugünə qədər sən Peyğəmbərlik vəzifəsini icra etməmsən. Məsələ bu qədər mühüm olan bir surətdə Peyğəmbər ki, Əmsoğlu Əli İbni Əbi Talibi özündən sonra imam vəsi təyin edəndən sonra, amma Peyğəmbər hələ can üstündə olanda onlar yığıldılar öz aralarında, dedilər, Əlinin yaşı azdır, o dövləti idarə eləyə bilməz, siyasətçilikdən başı çıxmaz, xəbərdar olmaz. Elə ki, aralarında Əbu Quhafənin oğlu birinci xəlifə Əbu Bəkri seçəndən sonra beyət alması üçün yerlərə, məkanlara, məntəqələrə yolladıqda o zaman Əbu Bəkrin atası Əbu Quhafə çobançılıq edərdi. Bu ar deyil, peyğəmbərlər də məşğul olublar. Mədinədən kənar bir məntəqədə çalışırdı, məktub yazdı və atasına da beyət məktubu yazmışdı ki, mən müsəlmanların əmiriyəm, müsəlmanların xəlifəsiyəm, gərək mənə beyət edəsən. Atası cavabında məktubda yazır, yollayır ki, oğlum, bəs Qədiruxumda Peyğəmbər özündən sonra əmsoğlu Əli İbni Əbi Talibi təyin etdi. Nədən? Bəs sən xəlifə oldun, əmiri, ümməti İslam oldun? Cavabında yazır ki, atacan, mən yaşsa onların içərisində böyükəm, yaşım böyük olduğundan məsləhət oldu, mən ümməti İslam, İslam ümmətinin xəlifəsi olam. Atası tarixə düşəcək və tarixin yaddaşından silinməyəcək bir məktub yazır, yollayır birinci xəlifə Əbu Bəkrə. Yazır, oğlum, əgər xilafət yaşladısa, mən sənin atonam, onda gərək sən yox, Ümmət-i İslamın xəlifəsi mən olam. Əgər İslamın xəlifəsi, əmiri yaşladısa, mən sənin atonam, gərək sən yox, mən xəlifə olam. Və olmuş bir hadisədir. Xanım Zəhra Salamullah Əleyhanın evini Peyğəmbər Vəhy evi adlandırıb. Bir günüsü Peyğəmbərimiz bu Nur surəsindən, bu ayə ki, nazil olmuşdur, Nur surəsinin 36-cı ayəsi, Fi buyutin əzinəllah ən turfəə və yüzkərə fi həsmu. Allahın nuru o evlərdədir ki, Allah icazə verib, Allahın adı ucala və orada zikr oluna. Yəni, o evlərdədir Allahın nuru, yəni vəhy mərkəzi, nurun, ilahi nurun təcəlli etdiyi evlər o evlərdir ki, Allah orada öz Allah ləfsinin, adının ucalmasına və zikr olunmasına icazə verib. Hətta bu ayə nazil olanda Peyğəmbər məsciddə bu ayəni oxuyanda Qərəə Rasulullah Sure-i Nurun təfsiri Ruhul-Məani 18-ci cild 174-cü səhifədə bu dediyim hədis qeyd olunub. Qərəə Rasulullah hadihil ayə Peyğəmbərimiz bu ayəni oxuyur. Fi buyutin əzinəllah ən turfəə və yüzkərə fi həsmu fəqamə ileyhi rəculun. Peyğəmbər bunu oxuya-oxuya bir nəfər səhabələrin içərisindən bir kişi ayağa qalxır. Fəqalə eyyü buyutin hadihi ya Rasulallah. Ey Allahın Rəsulü, o hansı evlərdir ki, Allahın nuru o evlərdədir ki, adının qeyd olunmasına və zikr olunmasına icazə verib. O hansı evlərdir? Qalə Rasulullah buyutul ənbiya. Peyğəmbərimiz buyurdu ki, o peyğəmbərlərin evidir. Çün vəhin azil olar və üstəlik Allahın nuru həmin evlərə. Fəqalə, fəqamə ileyhi Əbu Bəkr. Birinci xəlifə Əbu Bəkr durur ayağa. Fəqalə, ya Rasulallah. Əhəzəl beyt minha muşirən ilə beyti Aliyyim və Fatimə. Tə Peyğəmbər məhcidi ilə Allah hacılarımızın ziyarətini qəbul eləsin. Gedməyən arzusunda, intizarında olanlara Allah öz
evi Kəbənin ziyarəti nəsib eləsin inşallah. Ha, Mədinədə gedib görüblər də Peyğəmbərin o evi ilə məscidə birləşdiyi, hətta orada bir Peyğəmbərin dilindən bir hədis də yazılıb orada ki, mənim qəbrimlə evim arasında Rovzatun min Riyazı, minbərimlə qəbrimin arasında ev olub Peyğəmbərin inna beynə qəbri və minbər Rovzatun min Riyazı cənnə. Təqribən bu cür bir hədisdir ki, mənim qəbrimlə minbər arasında behiş o bağlarından, rövzələrindən bir rövzə vardır. Buyurur, birinci xəlifə Əbu Bəkir qalxır ayağa işarə edərək Həzrəti Əli və xanım Zəhranın evinə. Buyurur, müşirən ilə beyti Aliyyim və Fatimə. Soruşur ki, ya Rəsulallah, de görüm, bu ev də o evlərdəndir. Yəni, vəhyin nazil olduğu evlərdən, Allahın nurunun təcəlli etdiyi evlərdən. Qalə nəəm min əfadiliha. Həzrət buyurdu, bəli, özdə o evlərin ən üstünlərindəndir. Qalə nəəm, bəli, bu ev də o evlərdəndir. Üstəlik buyurdu, min əfadiliha. Hələ o evlərin də ən üstünü, ən ucasıdır. Bunu Peyğəmbərimiz ki, bu cür göstərdi. Amma baxaq, Peyğəmbərin vaxtımız keçir, xanımın haqqında hələ ki növbəti həftəmizdə əyyamı Fatimiyyə düşür deyə xanım haqqında inşallah Allah ömürdən vəfa qılsa danışacaq. Amma sizə də sualım, baxaq, bir evi ki Peyğəmbər hətta özləri soruşa-soruşa səhabələrin gözü qabağında işarə edib evi ünvanlayaraq soruşduqda Peyğəmbər buyurursa min əfadiliha, o evlərin ən üstünlərindəndir cavabını Peyğəmbərin dodağından eşitdikləri bir halda bu necə vicdanlandır ki Peyğəmbərin vəfatından, dünyadan rehlət eləyəndən sonra həmin o qapıya od vurdular. Həmin o qapı arxasında onun qəzəbinə Allah qəzəblənər, onun razılığına Allah razı qalar, hər kəs qızımı incitsə məni incidər, məni incidəni Allah incidər. Əhzab 57-də, Tövbə 61-də Allah və onun Rəsulunu incidənlərə Allah lənət edir. Bunu oxuya-oxuya, görə-görə nədən xanımın evinə od vurdular, qapısına od vurdular, xanıma əziyyət verdilər və möhsini bətnində qapı arxasında sıxt oldu. Xanım buyurdu, Sübbətə aləyyə masaibu, ləv ənnəha sırnə aləl əyyam. Buyurur, Sübbətə aləyyə masaibu, ləv ənnəha sırnə. Buyurur, mənim başıma gələnlər, əgər Sübbətə aləyyə masaib, mənə o qəmlər, qüssələr, müsibətlər ki baş verir, mənim başıma gələnlər, əgər gəlsəydi bir günün, işıqlı bir günün başına sır nələyaliya, o günlər qaranlıq gecələrə çevrərdilər. Baxın bu sözdə nələr var. Mənim başıma gələnlər, əgər bir işıqlı günün başına gəlmiş olsaydı, onu qaranlıq bir gecəyə çevrərdi. Subbat aləyyə masaib, ləv ənnəha subbat aləl əyyam, sır nələyaliya, bu cürdir. Xanım Zəhranın dilindən çıxan, mənim başıma gələnlər işıqlı bir günün başına gəlsəydi, qaranlıq bir gecəyə çevrərdi. Amma bu cür xanım, bu cür ismət sahib olan xanım, Peyğəmbərin vəfatından sonra Fədək hadisəsini bilirsiniz. Bu geniş bir cərəyandır, mən bir parçasına işarət edəm və bir olmuş hekayəni deyəm, sözümü tamamlayam. Xanım deyəndə, o mənimdir. Peyğəmbər özü o bağı mənə verib hədiyyə edib, birinci xəlifə etiraz elədi və ondan qəbala qəbz istədi. Dedi, sən əgər o bağ sənindirsə, bağın mənə bir qəbzin ver, bir yazılı bir Peyğəmbərdən. Baxın, görün, həqiqətdə məsələ düşündüyümüzdən və bildiyimizdən də ağırdır. Hətta ardıca buyurdu ki,
Bu aya nazil olmuşdu. Qur'an-ı Kerim İsra suresi 26 yadımızda saxlayaq. Ve ati zil qurba haqqahu vel miskin ve ibnes sabil. O ki, Xeybəri Yahudilərdən alandan sonra o bağları Peyğəmbər bölüşdürdükdə bu aya nazil oldu. İsra suresi aya 26 ki, öz yaxınlarının haqqını ver ya Resulallah. Bu ayənin nəticəsilə təfsirlər, dəlillər, sübutlar, mənbələr varmızdır ki, Peyğəmbər Fədəki bu ayənin nazil olma nəticəsində qızı Zəhraya verib. Amma Peyğəmbərin sözünü deyəndə, o yazılı sənət istəyəndə küçədə İmam Həsən əleyhissalamın yanında hətta xanıma sillə vurulub, qulağından o quş varəsi düşüb. Hətta o Həzrət Əli əleyhissalam qusul verir xanım ta bu hissəsini bunu ilə bağlıdır deyə qeyd edirəm. Gətirir, qoyur ortaya, buyurur, həlum mu təzavvadu, balalarım, yaxın gəlin, anozla vidalaşın. Xanım Zeynəb bir hadisəsin yadına saldı, Ümmü Gülsüm, İmam Hüseyin, onlarla işim yox. O yerə düşəndə o sırğanı əlində saxlamışdı İmam Həsən əleyhissalam. Baxdı və o hadisəni xatırladı, başladı ağlama. Buyurdu ki, atacan, anamı mənim yanımda. Tün uşaq idi, müqavimət göstərə bilməzdi. İmam olsaydı da o qüvvət, qüdrət bir parça belə o hadisədən, səhnədən onu yadına salıb ağlayardı İmam Həsən əleyhissalam ki, küçədə anamı mənim yanımda vurdular və o sırğanı da saxlamışdı. Qəbz istəyəndə Əbu Bəkir ibn Quhafə dedi ki, mən Peyğəmbərin dilindən eşitmişəm ki, Peyğəmbər buyurub, nəhnü məaşirul ənbiya la nuris. Biz Peyğəmbərlər özümüzdən sonra miras qoymarıq. Yəni, sağlıqlarında paylayarlar da bir şey qalmaz da, o mənada miras qoymarıq. Dedi, mən Peyğəmbərdən bu sözü eşitmişəm ki, Peyğəmbər sağlığında dəfələrlə buyurub ki, biz peyğəmbərlər özümüzdən sonra nə qoymarıq? İrs qoymarıq. Bəs bu sənə birincisi, irs öləndən sonra olur. Tam bunu hamımız bilirik də. Peyğəmbər bunu sağlığında veribsə, bu hədiyyədir, heç irsdir. O biri tərəfdən xanım ona Qur'an-ı Kerimdən iki ayə gətirir. Buyurur, məyər Qur'anı oxumamsan mı Əbi Quhafə? Qur'anda Allah buyurmur mu ki, vavarisə Süleymanı Davudə, Süleyman Davuddan nə apardı? İrs apardı. Məyər Süleyman Peyğəmbər deyir idi mi? Ya Qur'an-ı Kerimdə Zəkəriyyə Peyğəmbərin Allah övladı olmayanlara övlad versin, uzun müddət övladı olmurdu, buyurdu, Rəbbi həbli millədun kəvəliyyən yərisuni və yərisumin aliyyəqub. Allah mənə bir övlad yetir, mənə bir pay ver öz rəhmətindən, həm məndən, həm də Ali Yaqubdan, Yaqub ailəsindən, Həzrəti Yusufun atası Yaqubun sülaləsindən, ailəsindən irs aparsın. Məyər bunlar Peyğəmbər deyildimi? Məyər irs aparmayıblarmı? Əlbət ki, bu ayələri dedikdə o dayandı və sakit qaldı. Əlbət sözlər çox. Da o nəzərimdə tutduqlarımın hamısını da deyə bilmədim, vaxtımız çox keçib. Amma istərdim, Allah rəhmət eləsin, Cabir ibn Əbdullah Ənsariyə bir şəxsiyyət olub ki, Peyğəmbərin salamın 5-ci imamımız İmamı Muhammed Baqirə çatdırıb. Həm Peyğəmbər gör, nə qədər bərəkətli ömrü olub. Həm Peyğəmbəri görüb, həmi Mövla Əli ibn Əmirül Müminini görüb. Xanım Zəhra salamullah əleyha, İmam Həsən, İmam Hüseyn, İmam Zeynül Abidin, İmam Muhammed Baqir 7 məsum görüb və Peyğəmbərin salamını söyləyib İmam Muhammed Baqirə. Çox eşitməli, qısa və əcib bir hekayədir. Deyir elə ki, xilafətə gəldi Əbu Bəkir ibn Quhafə, minbərə çıxdı, bir gün sahabələr olan bir yerdə elan elədi ki, Peyğəmbər kimə ki sağlığında söz vermişdi, mən ona nələrsə verərəm, amma ömrü vəfa qılmayıb, dünyanı gedibsə, aranızda beləsi varsa dursun ayağa,
desin, mən onu verərəm xəlifə olaraq. Bir də təkrar deyirəm, minbərdə əyləşir, səhabələrə məsciddə üz tutur ki, Peyğəmbər sağlığında aranızda kiməsə nəsə verərəm deyibsə, ömrü vəfa qılmayıb, dünyasını dəyişibsə, dursun əyə, qalsın əyə, desin mən verərəm. Allah rəhmət eləsin bu Cabir ibn Abdullah Ənsariyə fəqamə. Durur əyəqa, deyir xəlifə sağ olsun. Peyğəmbər sağlığında mənə demişdi ki, Cabir, sənə üç ovuc mən qızıl verərəm. Amma Peyğəmbər dünyasını dəyişdi, rihlət elədi, o üç ovuc qızılı mənə vermədi. İndi bu xəlifədir. Mövla Əlinin haqqını qəsb eləsə də, amma bilirdi ki, bu sözü desə, kimsə nəsə desə, oradan fərman verdi ki, üç ovuc qızıl verilsin Cabir ibn Abdullah Ənsara. Bunun bu hərəkətinə Cabir ibn Abdullah Ənsar çox məyus oldu. Çox məyus oldu. Dedilər, Cabir, sən sevinmə əvəzinə niyə məyus oldun? Ta üç qızıl, ovuc qızıl demişdisə, sən dedin bu da verir, niyə məyus oldun? Bir söz dedi, hətta bu sözü o xatirələrində yazır ki, Əbu Bəkir, kaş mən o günü o sözü demiydim və Cabir ibn Abdullah Ənsarın da o cavabını eşitmiydim. Cabir ibn Abdullah Ənsar dedi ki, mən ona məyusam ki, Allah məni Peyğəmbərin qızı, dünya və ahirət xanımlarının xanımı, cənnət cavanlarının ağası olan Həsən Hüseynin anası, atası Xatəmül Ənbiya vəl Mürsəlin, gələn Peyğəmbərlərin ziynəti, yaraşığı və həyat yoldaşısa möminlərin əmiri olan bir xanımdan üstün bir məqamda məni yerləşdirib. Bilmirlər nə deyir hələ. Dedilər nə? Dedi ki, Əbu Bəkir ibn Quhafə, xatırlayırsan bu hadisəni, xanım Zəhra salamullahi əleyha sənə deyəndə fədəki atan Peyğəmbər Rəsulullah mənə verib, sən dedin mənə şahid gətir, mənə yazılı bir kağız gətir. Heç mənə demədin ki, bir yazılı kağız gətir ki, Peyğəmbər sənə deyib, üç ovuz qızıl verəcək. Heç şahid istəmədin ki, kimin yanında deyib, gəlsinlər, şahid deyiləsinlər ki, Peyğəmbər bu. Elə mən ağzımı açacaq həmin, deyəcək həmin, sən fərman verdin ki, üç ovuz qızılı verin Abdullah Ənsariyə, Cabir ibn Abdullah Ənsari. Deyir, mən təəccüb eləyirəm ki, bu cür ismət, əzəmət sahibi olan xanımdan sən dəlil, sübut, yazılı sənə şahid istədin, amma mən bir günahkardan heç bunların heç birini istəmədim. Başın sallaşağı da bunun bir cavabı yox ki. Bir cavabı yox həqiqətdə. Allahdan diləyək, Allah dünyada xanımını bilinməyən qəbrini cümləmizə nəsib etsin inşallah. Amin. Öğbada şifaətini bu cəmə nəsib etsin inşallah. Amin. Allahdan diləyək, o xanımın məhəbbət məmərifətini həqiqi mənada dərk edənlərdən olaq. Amin. Və bu günlər ağamız İmam-ı Zəman əleyhissalamın qəmli, qüssəli günləridir. Allahdan diləyək, cümləmiz ağamızın o layiqli aşiqlərindən və layiqli intizarçılarından olaq. Amin. Və səlamu aleykum və rəhmətullah və bərəkatuh. Allahümə əyyidi dinə və əhləh. Amin. Vansuril İslamə və əhləh. Amin. Vahvazil Qur'anə və əhləh. Amin. Vaxsulil küfrə və nifaqə və əhləh. Amin. Muhammed və al-ı Muhammedə üç ucalı Muhammedi sələbə sikr edəm. Amin.